Salam dəyərli izləyicilər, sizlər üçün Binə mərkəzində, Vaqif küçəsində dostlar, paket kupçalı, 2 sotun içində gördüyünüz bu 2 mərtəbəli gözəl evimizin çəkilişindəyik. 141 kvadratdır dostlar. Suyumuz, qazımız, işığımız dayanmazdır. Həyətinə rahat 3 maşın yerləşir. Qoşadaşlar ibarətdir. Məhəlləsi çox genişdir. Vaxtımızı itirmədən keçək. Dostlar, evimizin iç hissəsində inşallah sizi tanış edək. İlk öncə tanış olduğumuz girişdir. Gördüyünüz kimi aboylar zövqlə vurulub, istipoldan ibarətdir. Belə bir geniş mətbəx hissəsi mövcuddur, istipoldan ibarətdir dostlar. Bu hissədə yerləşir geniş bir zalımız, dekorla yığılıb, panorama pəncərəsinə qədər var. İstipoldan ibarətdir dediyimiz kimi dostlar. Belə bir gözəl sentr qovşaq hissəsi mövcuddur. Belə bir orta yataq otağı mövcuddur. Bu hissədə yerləşir kombi aparatı və istipolun xətti. Keçək ikinci mərtəbəyə inşallah sizi tanış edək. Və dostlar, ikinci mərtəbəyə daxil olan kimi ilk öncə tanış olduğumuz belə bir girişdir, bizi qarşılayır və ilk öncə ikinci sentr qovşaq hissəsi mövcuddur. Bu hissədə yerləşir geniş bir yataq otağı. Bu hissədə ikinci bir geniş yataq otağı və üçüncü bir geniş yataq otağı. Otaqların ölçüləri həqiqətən çox genişdir və sonda isə dostlar belə bir gözəl mənzərə bizi qarşılayır. Evimizin qiyməti ekranda qeyd olunub. Allah alana da satana da xeyir versin.